Sizin ağzınız olsun, yerlerine sütü olmaz, bu kadar bazı şeyler.
yıllara ben alemim. Söz nezerde tuttuğumuz bütün Allah'lar, mebutlar, ibadet ettiklerimizin hamısına karşı ben düşmenim. Yegane alemler Rabbimden başka. Çünkü o beni yarattı, beni yola yöneldi, düzgün yola. Ben acanda, susuzlayanda, beni keam veren, beni yedizdiren, beni içizdiren, su veren, Fakta yaşayayım, hastelendiğim zaman o dümene şifa verir. Vellezi yumituni sümme yuhiyin. Bu Allah'tır ki beni öldürür, sonra da kıyamet gününde diriltecek. Vellezi etme'u en yaghfireni ketiyeti yavretti. Bu Allah'tır ki kıyamet gününde bağışlamamı ona ümit etmişim. Öz bağışlanmamı, hatalarımdan geçmesini ona ümit etmişim. Söz kime ümitsiz? İnsanların zihninde o hiç vakit kırılmayacak bir ümit yerinin olduğunu zihinlerinde emele getirmek istedim. Diriltmek istedim veya onların hamısının zihninde, kalbinde bu. Ki Allah Teala'nın ilahi fitretti. Dahil insanların vücudunda onları uyatmak istiyor. Ki kıyametin gününde hiç kim Allah'tan başkasına ümit olabilmeyecek. Bu dünyada o ümidi kazanmalısa, bu dünyada o ümidine Allah'la alaka berkarar edemelisin, alaka kurmalısın Allah'a. Sonra dua edin Rabbi, habli, hükmen ve elhikmi bis salihin. İlahi bana kalbimi hikmetli eyle, bana hikmet nasip eyle. Ben uç ve yok, her bire boş yere yaşamayayım, boş yere hayat sürmüyüm. Ele bile uçuna hayatımı heder vermeyeyim. Ben salihlere kavuştur gibi bunu hak edeyim. İnsanın dua edin ki beni salih ederdi diye. Yani bu dua elbette ki Hz. İbrahim salihlerden idi. Ama Allah'ın dergahında tevazu-i kârlığına, acizane şekilde Allah Teala'na yine de ıslah yoluna atıyor. Ve buyurun ve cealni ve cealni lisâne sıdkın fil âhirîn. Ahırlarda da benim adımı güzel şekilde sakla yine. Ve cealni min veresedi cennetin ne'im. Ve beni senin cennetlerinin, nimetle dolulan cennetlerinin varislerinden karar verdi. İbrahim Aleyhisselam'ın tevhid kahramanı olmalarından İbretler insan otursun baksın görün ki bizim hayatımızda indi İbrahim Aleyhisselam'ın hayat tersinden neler var. Görün bizim ibadetimiz, bizim danışmalarımız, bizim oruçlarımız, namazlarımız, dualarımız ne istikametinde görün. Hazreti İbrahim Aleyhisselam'ın mentiğinden netice budur ki bizim her bir şeyimiz, her bir hareketimiz Allah'ı nezerde tutmam lazımdır. Her bir adımımızda Allah'ı nezerde tutmamıyor. Her bir emelimizde hatta ibadette bile şeytan insanı gelip bedbaht edebilir. Gelip ibadetinde çok mühkem olsun. Namazında, niyetinde, orucunun niyetinde, salih emellerinin niyetinde insan çok mühkem olsun. Bir sıra emelleri insan diye şeytan insanla böyle düşmançılık verir ki işte birden bunun yakışı bir salih emeli olsa evvela niyetinde onu görmesin. Sonra niyetinde eleyebilmese onu hayır görecek istikametlerde yolunu kessin. Tutak gibi böyle büyük bir zaman iş gördüğü niyetinden
Allah'ı nazarda tuttuğu hiç kimin çok zor olduğunu teşekkür görmedi. Sonradan şeytan gelip bu işlerde de insanı ziyan vermek için, tamam bu yaxşı əməlinden ümidini kesmek için yolları məsbud edir, tutur, bağlayır yolları ki insan başına bir kuzu görmesin. Yani diyor ki, insan aslında her insanın her attığında, her sabah yolunda Allah Teala'ya and içip ve erhudenle aleyhim sıratıke müstehim. İlahi ben senin yolunda oturacağım, senin düz yolunu onlara bağlayacağım. Düz yolda, yani halis niyet o düz yoldadır. İstikamet tam Allah'a olanda o düz yolun üstündedir. Ve bu üstünde niyet ve kalp cihetinden büyük maliyeler var. Allah Teala bu işlerde, bu ibadet yolunda hem nefsimizin hem de şeytanın azdırmalarından şeytanın ve nefsimizin tamamen insan niyetinin istikametini değişmesinden ola bizi korusun inşallah. Hazreti Peygamber-i Ekrem sallallahu aleyhi ve sellem'den birisi de İbrahim Aleyhisselam barisinde hadislerle sizin hadislerin hikmetine arz edilir. Bir gün Hazreti Peygamber müfessel söhbet edip müşrikler mükerve, mektir müşrikler ile Ebu Cehle müracaat edilerek buyurur ki o zaman ki Hazreti İbrahim Aleyhisselam Allah melekuta kaldırdı melekut göylerin melekutunu hakikatleri açtı onun için gözünü daha da itilendirdi daha da kuvvetlendirdi basiret verdi o zaman Hazreti İbrahim Aleyhisselam yer üzerinde olan bütün yerleri gördü yer üzerinde olan gizlin bucağları gizlin küçleri mekanları gördü yerine günah edirler. İbrahim Aleyhisselam oranın orada olanlara karmış edilir. Günahı öldürdüler. Onlar helak olur. Bir yere bakar, gene görür ki birbirine tarafında günahla başlıyorlar. Karmış edilir, onları da mahvedilir. Üçüncü yere bakar. Görür, günahla başlıyorlar. Şiir mehvedir onları. Allah tebarek ve teala İbrahim Aleyhisselam'a vahyedir. Ey İbrahim daha kardeşimi sakla. Ben dua eylemeyi ve sakla. Allah Teala'nın mehriban çalınmaz. Dünyanın fesada uğratacak şahsları Hazreti İbrahim Aleyhisselam kim bilir? Biz de bunlar hem bu emellerde ancak zina amet yazmıyor ki zina edildiler. Bu zina edilenleri Hazreti İbrahim karmış ediyor. Allah buyurur ki dayan. Dünyanın bütün günah edilenlerine ait edilse hasil olur. İnsan bile bile ki Allah bunu koymuyor. Ben bunu en iyi anladım. Zina kadar büyük günahdır. El-gıybet eşeddu mine zina. Gıybet insanların hakkını, insanların hakkını, eğimlerini açıp insanlara danışmak ki büyük günahlardan da zinadan da ağır. Görün ki Allah tebarek ve teala'nın merhameti buyurur İbrahim. Ben bendelerimi karmış eyleme. Enel-Gafurur Rahim. Ben mihrimanım. Ben bağışlayanım. La tedurruni zunubu ibadî. Kemâ la yentefâni ta'atuhu. Ey İbrahim, onların günahları bana bir zarar getirmez. Nece ki ibadetlerini
de özlerinin seadeti üçündür. Günah edip mütlen bedbeht olacağım. Mütlen bunun şanlığını yemelidir. Mütlen bunun cezasını çekmelidir. Velestun kusem besuhum bi şifahin reisi ki siyasetike. Ey İbrahim, benim nizam ve kurucum, benim siyasetim, bendelerim üstünde senin kimi değil. Fekuf davetike en emini ve imani. Dualarını kalmış ve saklı bendeler olacak. Kalmış yere mi daha bendeler? Ve innema ente abdun nezir. Sen ancak dinleyemlerse insanların çekindiresen ki bu günahı eylemiyor. Yaxşı yollara gəlin, düzgün yolda olun, qəlbi təmiz olun, qəlbi çirkli, çirkabı batmış olmuyor. Sən ancaq bunu insanlara yetirə bilərsən. La şəriqə fil məmləkəti, və la muhaymənun aləyyə və la aləyyə. Sən mənim vəkili deyilsən, bəndələrinin əməllərinin vəkili deyilsən. Sən cavabda olmayacaqsan mənim bəndələrinin günahlarına. Çünkü benim bendelerim üç isimdi, üç nev bende varımdı. İmma tabu ileyye fetuktu aleyhim. Bazı bendelerim var ki, ömrü boyu Allah'tan bağışlanmak dileyerek yaşayırlar. Ve tövbekar insan gibi yaşayırlar, günahlardan uzak olurlar. Onlar benden bağışlanmak isteyirler, ben de onları bağışlayıram. Eyiplerini gizledirem. Evkefeftu anhum azabi. Azabını onlardan saklayıram, azab vermirem. İlmi bi ennehu seyahrucu min esrabihim. Zürriyat. Buyurur. Onların nesillerinden onlarından sonra dünyaya gelecek pak insanlara göre onlara ben el vurmuram, nehvilemirem. Bu günah eden bendelerimi üç kisimdi. Birinci ibadet edenlerdi. Birinci de benden başkası ile meşhur bunlar. Hiç ben de onlara teveccüh edemirem, eytina edemirem. Birinci kısım abidler, ikinci kısım müşriklerdi. Hiç Allah da onları hiç ne onlar Allah'a maraklandığında da Allah onlara maraklandır. Daha onlardan üzülü çekeyim. Bir kısım insanlar var ki onlar günah değiller, günahdan da sonra tövbe değiller. Ben de onların tövbelerine göre nesillerinden mümin pak insanları dünyaya getiririm. Ve o pak insanların neticesinde pak dünyaya geldiklerine göre mümin olduklarına göre ben onların kafir valideynlerine göre bakmıştım. Yumuram ki belençinə müminlər dünyaya gəlsinlər. Ta ki bu kafir valideynləri, ataları, anaları mən əzabdan azad edim. Fəhizan cəzaya nuhəllə bihim əzabi, nəhaqə bihim bəlahi. Fəhinnəm yəkun haza, fəhinnəlləzi ədəbdu ləhu min əzabi əzəb, bimma turiduhu. Buyurur, görsəm ki, bunların nəslindən mümin bəndələr çıxdı, bunlara mən mərhəmət edirəm. Görsəm ki, yox, bunlar tövbə eləmədilər, bunlar yollarına qayıtmadılar, mənim edəcəyim əzab sənin indiki ilə müqarmışdan daha bəd olacaq, daha pis olacaq, daha ağır olacaq, sən bu cümlə rahat olmayın. Ya İbrahim, fəxəlli beyni və beynə ibadi, fə inni ərhamu bihim minkə. Mənimlə bəndələrimin arasını boşalt ki, burax qoy mənimlə bəndələrim öz aramda özüm hesaba taparım ki, mən onlarla daha mehribanam. Qullə bəyni və bəynə ibadə fəinni ənallahu cəbbabı xəlim.
hesabından, öz tədbirindən mən tərbiyə edeyim bəndələ. Çünki mən bütün dünyaya qalibəm. Hər şeyə qalib olan hər indi, heyimli və elimli Allahım. O da bir hum bir ilmi. Onun fiduliyim qazahi və qədəri. Mən onlarla elmlə, tədbirlə onları mən hesaba çəkərəm. Qarşılarında da qəza və qədərimi çıxartarım. Allah təbarək və təalanın mərhəmətindəndir ki, Həzrəti İbrahim əleyhissalamdan günahkarlar barəsində danışılır. Nəinki mömin bəndələr, hətta günahkarları da müzakirə edir ki, bunların hamısına birbaşa məhv eləmək, həlak eləmək olmaz. Bunların bəziləri bəziləri dünyada çəkməlidir, əzablar, əziyyətləri, bəziləri əzabı ahirətə qalmalıdır. İnşallah ki, Allah Ta'ala Tovhid yolunda Həzrəti İbrahim əleyhissalamın və Əhl-i Beyt əleyhissalam ki, Peyğəmbər və Əhl-i Beyt Tovhidin ən bariz şəxsiyyətləridirlər. Özləri buyururlar ki, bununla Məşiyyətillah qəlblərimiz ilahi məşiyyətin zərfidir. Yəni, Allah Ta'ala nə istəsə, biz də onu istəyərik. Allah istəməyəni biz istəmərik. Əhl-i Beyt əleyhissalamın düşün qəlbi Allahın rizayətinin məkanıdır inşallah. Ənə İbrahimə sələ rəbbəm. İlahi, sənin xəşyətindən, sənin eşqindən, sənin qorxundan göz yaşı tökənin səbabı nədir? Allah Ta'ala buyurur, qalə sələmati və rizvani, mənim xeyir duam, xeyir bərəkətim və razılığım onun üzərində daim olar. İlahi, sənə xatir qəmlilərin qəmli təsəlli verən, qəmlilərin qəmlə şərik olan insanın sənə xatir əməlinin savabı nədir? Qaləbə suhusi yaməminən iman yəksin bihəl cənnətə və yəttəqi bihəllə Allah qala ki, mələnçinə insanı mən bir iman libası qeydirərəm əyninə cənnəti qazanar və cəhənnəmdən uzaq olar. Qalə fəmə cəzahu səddədən əmqilətən ibtiqa əvəçikə ilahi. O dul qadınlara sənə xatir əl yetirən, kömək eləyənlərin əcri və səvabı nədir? Allahümün əqam tuhu fizilli əqər tuhu cənnəti buyurur onu öz sayəmdə qərar edəyərəm, saxlayaram və öz cənnətimə daxil edəyərəm. Cənnətlər necə növdir? Buyur ki, öz cənnətimə daxil edəyərəm. O məndədir. Qaləbə mə cəzahımın təbiəl cənazətə imtihar əvəcikə. İlahi, sənə xatir, səni yad etməyə görə bu mərhumlar ki, dünyadan gidənlərin cənazələrini təşkil edən, onlarla gidib dəfində iştirak edənlərin əzri nə qədərdir? Allah Ta'ala buyurar. Usalli mələikəti alə cəsədi və təşkəru ruhə. Buyurur, mənim mələklərim pərəncili insanlara salavat göndərərlər və onun ruhu üçün şəfaət diliyərlər ki, ilahi sən bunun ruhunu bağışla gələ. Həzrəti İbrahim əleyhissalama Allah təbarək və təala vəhiy eləyir ki, سلمت مالك للضيفان وبلدك للقربان ونفسك للنيران وقلبك للرحمن دört tane xüsusiyyət var səndə ey İbrahim, yəni ki gözəl xüsusiyyətlərin çoxdur bunlara görə buyurur sən qonağın qabağındakı təvazukarlıq nədir qonağa xidməti nədir övladığı mənim yolunda qurbanlığa gətirdin
canlı oda təslim elədim mənim yolumda. Sənin nəmrudun ateşinə attılar ki, yandırsınlar. Sən odun qabağında nəfsini təslim elədin mənə halis. Heç mələkə də açmadın, əl uzatmadın. Qəlbəkə lirrəhman, qəlbini ki, mənim üçün rəhman olan Allah üçün təslim elədin. Təxəzqəkə xəlil. Xüsusiyyətlər ödünə biz səni, özümüzə xəlil və sadiq dost seçdik. İbrahim, Allah Teala bizi günahlardan uzaq eləsin inşallah. O nəfsi əmmarəyə və şeytana və şeytani xüsusiyyətli insanlara qalib gəlməyə Allah bizə özü qüvvət versin inşallah. Allah aqibətimizi xətimini xeyr eləsin inşallah. İmam Zaman Ağalı'nda zuhurun təcih edilsin. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vel asri innel insane lefil husr. İllellezine amenu ve amilussalihati ve tevasav bil haqqi ve tevasav bis sabr. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi lillahi rabbil alamin. Ves salatu ves selamu ala rasulillahil amin. Habibina ve habibi ilahil alamin. Abil qasim el hammad. وعلى علي أمير المؤمنين وفاطمة الزهراء والحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وحسن بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المهدي. جل الله تعالى فرجهم وجعلنا في ذمته إن شاء الله. أوصيكم ونفسي بتقوى الله رسمي أسس أسداري الله تقوى يا من الوية توسيل إلى أزلة إمام زين العابدين عليه الصلاة والسلام الله ونم مناجاتنا كي çok تأكيد olunup insan səhərlər və yaxud hər vaxt ki, qəlbi özünü tapıb Allahla danışmaq üçün meyil göstərdi, o zaman insan bu duanı ki, uzun müfəssər bir duadır, münacətdi Əbu Həmzə Sumali duasında insan Allahla dil tapıb bələdçiyinə bu cür sözlərlə danışsın. Bir necə fəqərələrini, sözlərini məkanda Allah'ın huzurunda və sizin əziz möminlərin adından hüzatınızdan alınırım. İmam Zeyn-i Vadir Əl-İslamın adıyla diliyilə inşallah bu duanı inşallah ki təkrar edəcəm. Həzrət buyurur Allah-u Teala hər seviyyə ilahi Seyyidi Ənəs-Səğirun ləzi Rabbəydir. Dəhmən bu balaca uşaq idi ki sən mənim. Cahilun ləzi alləmtəhu. Mən o nadan biliksiz adamam ki sən mənə elm ətə elədin. Və ənəl qalun ləzi hədəytəhu. Hidayət etdiyin azın bəndəyəm. Və ənəl radiyun ləzi rəfətəhu. Mən alçalmış bir bəndəyəm ki sən mənim ucaqdın. Və ənəl xaifun ləzi amantəhu. Mən qorxu içərisində yaşayırdım. İstilab içərisində idi ki, filan şeyi nə vaxt edəcəm, filan işə nə vaxt edəcəm, nə vaxt yetişəcəm. Sən mənim qəlbimə girəndən sonra, eşqim mənim qəlbimdə olandan sonra, sən mənə əminəvanlıq verdin. Və cəibu ləzi əşbətə, mən ac idim, sən məni doyurdun. Və əcəanu ləzi ərvəytə, mən susuz idim, sən məni sinab elədin. Və əari ləzi kəsəvtə, mən ürüyan idim, mən heç neydən qorunmazdı. İbaz insanı müxtəlif bəlalardan, müxtəlif zahiri soyundan istəyən qoyur. Və insanın ruhunda bir libas var ki, Allah da ona gərək deyilmişsin. Ərz edir ilahi, mən həmin o lütfə hüryan olmuş insanım ki, sən ona libas geyindirdim. Və fəqirun ləzi əbnəyitə, mən o fəqirəm ki, sən onu zəngin elədim. Və təifun ləzi qəvvəyitə, mən bu zəifəm ki, sən ona qüvvət verdim. Mən bu qüvvət
Senilüllezi azestehmenem, bu senil adamım ki, sen aziz ile insanların gözünde kıymetli eyledin. Ve sekimüllezi şefeyte, ben o hastaydım ki sen, bana şifa verdin. Ve sahilüllezi anteyte, ben senin kapına gelen bir keda bir sahil idim ki sen bana ata eyledin. Ve mutilüllezi seterte, o günahkar idim ki sen üzüm benim günahlarımı örttün. Hatibu lezi yakaltem. O hata eden bir adam idim ki hatalarıma göz yumdum. Anel kalilu lezi kettarte. İlahi ben hemen o az hiç ne olan bir bendeydim ki sen beni çoğaltın, neslimi artırdın. Ben müstakafu lezi desem de tek ve tenha kalmış bir bendeydim ki sen kömeyledin özgün deryalımda. Anel tariqu lezi aveyte. Ben tenhalaşmış, köşe bucağına kalmış, tenha, kimsesiz bir şahs idi ki sen bana öz dergahımda yer verdin. Benim, ya Rabbi ellezî len hestehike bil helâ. İlahi ben o şahsem ki gizlinlerde senden heya edemedim. Ve len murâkim kefir menâ. Ve insanlar içerisinde olanda da seni nezere almadım. İstedim ben insanlara razı salam, seni razı salamdan uzak düştüm. Ene sahibu devahil uzma. Ben çoklu büyük günahların amel edenem. Ene lezi ala seyyidi içtera. Ben bu kulağın köz anasına karşı cüret edeyim, cesaret gösterip ve hürmetsizlik edeyim. Ene lezi eseytü cebbare sema. Göylere galip gelen, yerlere galip gelen bir Rabbe karşı ben isyan edemişem. Ene lezi a'teytü alel mevazil celil el-huşa. Günahlara düşmek için ben rüşvet vermişim ki günaha batırım. Enellezi hine buşşirtu biha kereçtu ileyha vesma. İlahi günahlara müjde verilende ki günah falan yerde bir günah var. Ben oraya kaça kaça gitmişim. Şimdi sen gelmişim senin huzurunda itiraf etmeye ki ben senden başka bir gözlerle görmedim ve senden isteyirim ki beni bağışlayasın. Enellezi emhelteni temer ve beytu. İlahi ben o şahsen bu bendeyem ki ne kadar günah edeyim. Sen bana mühlet verdin ama ben bundan oyalmadım hiç. Bilmedim ki sen bana mühlet verirsen. Ki tövbe edeyim, bağışlanmam dedim senle. Ki senin yolunu gayet olmuşum. Ve seterdi aleyye, kama istehyeytu. Eyiplerimi gizlettin, örttün, bastırdın eyiplerimi. Ama ben senden haya edemedim. Ve emirtu bil measi. Ben günahları emelledim. Ve teaddeytu. Ve düşmencilik gösterdim sana. Ve eskattin imin eynike. Fema baleytu. Hatta bazen beni tembih etmek için gözden saldın beni. En pis haletlere düştüm. Ama gene de uyanmadım. Tabi hilmike emhelten. Gene de bana hilimden mühlet ver. Ve sindrike seterten. Öz nurani icablarımdan eyiplerimi örttüm. Hatta ki enneki ahvelteni. Ben hele bir halda aynen dolanırdım, davranırdım ki hele bir hiç benim günahlarımdan haberim yoktu ilahi. Ve min ukubatil measi cennepteni. Günahlarımın azabından ki ben bütün bu azabları dünyada görmeliydim. Sen beni koruyup sakladın. Hatta ki enneke istahiyeydim. Ben iki sakladın. Sen ki bütün bu işleri görmemezliğe vurursun. Ta ki beni kaytarasın öz yolda. O da o saat bir emelime göre istemiyorsan ki beni azama düçar edersin. Beni cehennem ehlinden görmek istemiyorsan. Hazreti Zekeriya aleyhisselamın ehvalatında var ki evladım oğlu Yahya az yaşlarında ahiretin menzilleri hakkında ahirette olan azaplar hakkında danışılsaydı yanında Hazreti Yahya aleyhisselam çok vahimeye, çok dehşete düşerdi, çok dehşete düşerdi. Ağlaya ağlaya kaçardı bir gün. Hazreti Zekeriya aleyhisselam bendelere, insanlara mucize eylemek için bendelerinden bir sağa baktı, bir sola baktı ki istiyorum bir mühim mesele danışan kıyamet barisinde
İndi Yahya məclisdə var ya, görür Yahyanı görmür məclisdə. Yahya aleyhissalam da başına köynəyini çəkib, gəlib oturub bir küncdə, kim tanınmasın. Həzrəti Zəkəriyyə, elə bunu danışan kimi ki, qiyamətin günündə, cəhənnəmdə bir dağ var, qəz var altında. Cəhənnəmin odu var, Səkran adında. Ki, bunlar çox. Yəni ki, qanları qəzəb, məhsillik, bunlar da adlar. Amma qəzəbin məhsilliyi, gedir söhbət, cəhənnəmin əzabında. İnsan olabdır ki, bir ömür heç məhsilliyini şəraba dili dəyməyər, heç bir. Amma insan bir dəfə qəzəblənsə, deyil, Allahdan qeyrisinə görə şeytanın onu müsəllət olar. Və insanı məcbur eləyər ki, o cəhənnəmin dağında atsın. Həzrəti Yahya aleyhissalam atasından bu sözləri işləyir. Məsciddən qışqıra-qışqıra çıxır çölə ağlayar. Yəni ki, ilahi, biz neyini görür cəhənnəm? Əgər sən bizim insanız olur. Onlar sarı insanlar da Allah-u Teala mələkçilər olur. Onlar bir zərrə qədər Allah-u Teala'ya qarşı isyan eləməyən insanlar da Allah'ın əzabına qoyurlar. Çünki tanıyırlar Allah'ı. Allah'ın əzəmətini bilirlər. Allah'ın mehribancılığına görə ondan qorxurlar. Sən bu da mehribansan, mən zərrə qədər sənin qabağında. Çünki Allah'ı eləməyi rəyabədi yox. Allah bizi qorusun inşallah. Qiyamətin şərrindən və əzabından. Əlbəttə ki, heç kim amanda döyür. Heç bir şəxs deyənməz ki, mənə cür əzab olmayacaq. Quran-ı kərdə Allah talib olur ki, وَاِمْ مِنْكُمْ اِلَّا مَارِنُّا Heç biriniz qalmıyorsunuz ki, ora keçməyəsiniz, ora girməyəsiniz. İmamlardan sözü olmaz, sözü de girməyəsiniz, sözü de girəcəksiniz. Bütün cəhənnəmi keçəndə ora sönmüşdür. Bəzi rəvayətlərdə var ki, bəzi xadisin önündə cəhənnəmin köprüsünün sıra köprüsünə keçmək istəyəndə cəhənnəm deyəcək ki, tez keç ki, sən söndürəcəksən məni. Cəhənnəmi yandıran deməlidir insanın əməli. İnsanın əməlidir ki, onu şövlələndirir. İnsanın dediyi sözdür ki, etdiyi əməl, baxdığı bağışlar, haram qınalar, bunlar hamısı həmin o cəhənnəmin odunu artıran şeylərdir. Möminə deyir ki, tez-tez kimsən məni söndürəcəksin. Biz onu toplandırar, şövlələndirər, həmin insanlar həmin əmərimiz Allah'a sığınır, düşər, inşallah, düşər bizə. Qabağda, burada deyim inşallah, Hanım Fatıma Zəhra sallallahu aleyhi ve sellem şəhadət qılınır. Saxladığımız kimi, biz bir gün bir gün Əyyam Fatmiyyənin ehtiramını saxlamalıyıq. Çünki İmam Hüseyin aleyhissalam və 11 imamın anası məqamı haqqında nə qədər deyilsə azdır. Əvvəla xanımı Allah təbarəkə təala tərifləyib, özdə müqəddəs şəxslərin içərisində onları onu tərifləyib. Mübahilə ayəsində baxıb görür ki, xanım Fatmə Zəhra sallallahu əleyhi və səlləm iştirak edir. Burada var Qurani Kərimdə. Qurani Kərim Allah Taala tərifləyir xanımı. Onun duasını, şəxslərin duasını xatır Allah Taala hazır edib bütün məsihiyyətin kökünü kəsib onları parmış eləmədilər. Ondan sonra Tətir ayəsində Əhləbeyt deyilən ayədə Allah Taala buyurur ki, bütün günahlar, pisliklər, çirkinliklər sizdən uzaq oldu. Hanım Fatimə Zəhra sallallahu əleyhi və səlləm varisli peyğəmbər əkrəmdən nə qədər hədislər var ki, Ənnəllaha yərza lirzaha və yəğzibu lirəzəmi. Allah Taala Fatimənin razılığı ilə razı olar və Fatimənin qəzəbi ilə qəzəblənər. Allah Taala bayaqladı ərzindir ki, qəzəblənməyi nə dərdi ki, onun qəzəbi
sebebi bizim gazemiz kim değil. Onun razılığı bizim razılığımız kimi değil. Ama numune yer üzerinde bendeler için gönderir ki bu mehdudiyetlerden siz bilebilirsiniz ki Allah razılığı yoksa narazı. Allah gazem eliyir yoksa merhamet eliyirsin. Bak gör ki emellerden Fatıma Fatıma razı yerdir. Fatıma Zehra sallallahu aleyhi hanım məqamı haqqında elbette bütün ümmet eyni düşüncede fikirde değil ama bu kadar ayeleri insan gerek görmemezliğe vurmasın. Peygamberin yanında ayede peygamberimizin yanında Hazreti Fatıma Fatıma Zehra sallallahu aleyhi çekir. Sahir kadınlarla mübarese edemek olmaz. Cahillik. Sahir kadınlarla kimler olurlarsa olsunlar. Hanım Fatıma Zehra adı eyni kurulan merkezlerde, mehfillerde, meclislerde, toplumda diğer kadınların adları yok. Yegane Hanım Fatıma Zehra. Yakul. Ya'ala nedu ebna'ana ve ebna'ekum ve nisa'ana ve nisa'ekum. Siz kadınlarınızı getirin, biz de kadınlarınızı getirin. Böyle kadınlarımız yalnız Hanım Fatıma Zehra sallallahu aleyhi ve sellem. Biz Allah tebareke ve teala kıymet verir. Eğer biz Kur'an'a kıymet verirse Allah'ın verdiği kıymeti gerek Hanım Fatıma Zehra'ya. Biz gayrı olur. Defalarla Hazreti Peygamber'den şəxsiyyət, peyğəmbər kimi bir şəxsiyyət, məsum olan şəxs, bu yalnız valideynli, yatalım, xüsusiyyətlərini düşür. Çünki hələ hansı vədiyyətlərdə o həyat içindəsiyyət olur. Bizim kimi bir başqasından fəda olur. Hanım Fatıma Zehra barəsində verilən əhəmiyyət, sonsuzdur bəzi hadislərdə Hazreti Peygamberimizdən ki, buyurur, Qədr Suresi. Əvvələ lazımdır mənim kimi qasir insan Hanım Fatıma Zehra haqqında olacaq bəz. Amma biz öz Allaha bəndəçiliyimizi göstərək. Bu mərasimlər ki, Allahın razılığını əldə eləmək üçün. Allah peyğəmbərin, Allahın peyğəmbərinə verdiyi şad günlərdə biz şadlı olur. Peyğəmbərin qəmli günlərində biz də qəmli olur ki, özümüzü bu ilahi karvana getirək. Bəlkə imamızın bu əməlimizdən razı olan zamanının sahibi bəlkə bizə əhsən deyə, bəlkə buna görə nənəsinə, tutulan qəzaya görə bizə nəzər eləyə. Ona görə də bu bakım çərşənbələrdə mütləq sonuncu ildi ki, burada Hanım Fatıma Zehra sallallahu aleyhi mərasimləri tamam olur. Ahir çərşənbələri əhatə eləyib çalışan burada çox şad yalanın olmasın. Oruz bayramı sonra baş verecek. İnşallah bu çok əvvəllər gələcək məclislərdə qeyd olunacaq. Və tövsiyəmiz həm özümüzə həm də bütün əziz müəminlərə budur ki, Hanım Fatıma Zehra'nın haqqında oxuyan yalnız onların kəramətləri, onların dədiləri, möcüzələri haqqında yox. Onların Allah yanında hüzurunda olan bəndəçilikləri barəsində də mütaliə edib özümüz onlara uşaqlar uşaqlara bənzədir. İmam Həsən Müctəhə Aleyhisselat və Səlam buyurur ki, sonra ver. İnsan ki, dua edilir ki, özgələri özündə, ümumiyyətdən olsun, özgələr üçün edilir dua edilsin ki, öz duaları üstündə olsun ki, əhlini edilir insan. Bu əməllərimiz için örnək gözümüzü Hanım Fatıma Zehra sallallahu aleyhi ve sellem. O kadar gecə namazında ve inabında dayanardı namaz kılardı ki, hətta yedəmər qəma, yedəmə ağa, yedəmləri, ayakları şişələ qədər Allah'a ibadət edilirdi. Allah bu bağlılığı, bu məhəbbəti ki, əhl-i beytə verib, sizdən də Allah-u Teala'nın əsir yəməsi inşallah. Onların davamçılarına da Allah-u Teala bu eşə
aşkı, məhbəti, özünün olan bağlılığı, özünün olan yəqini qəlblərimizdə inşallah möhkəm edilsin. Allah qala zamanın sabitdə, uzunluğun salamətləsi inşallah. Havanın qəlbini bizdən razı və xoşnud eləsin. Havanın sürdüyünü təcih eləsin inşallah. Bütün çətinliyini olanlar, bütün çətinliyini digər müsibətlər çəkənlər Allah qala özü, özünün nəzəriyində, mərhəmət nəzəriyində inşallah lütf edəsin, nəzərləsin inşallah. Xəstələrə Allah qala şifa inayət edəsin. İnşallah, inşallah qala bütün müsəlman toplamalı cümlədən qarabağını tezlik Allah qala azad eləsin, məhbus mövmələri azad eləsin, çətinliklər